Deməli burdan atılan cisim gəlib 4 saniyə sonra bura düşür. Buna əsasən V-nin neçə metr/saniyə olduğunu taplıq. Deməli burada e, bunun uçuş müddəti bizə verilib ki 4 saniyə. Uçuşu 4 saniyədir. Uçuşu 4 saniyədirsə, deməli bu 2 saniyə e, maksimuma qalxıb 2 saniyədə düşmüş olur, düzdürmü? O zaman baxın, bunun belə deyək də belə bir sürəti olmalıb. Bu bizdəki sürətin, bizdəki sürətin şağulü toplamıdır. İndi baxın, qalxma müddətini tapmaq üçün nə edirik? V0 y bölünsün j edirik. Bu j nədir? Təcil. Bu hansı təcildir? Bu düstur şağulü yuxarı atılan cisminüçünüdür, düzdürmü? Bir cismi şağulü yuxarı attığının zaman şağulü toplamı yuxarı. Təcili ağırlıq qüvvəsinin verdiyi təcildir, hərəkətin əksinə olur. Deməli bizim təcilimiz hərəkətin əksinə olmalıdır. Amma burada biz Ağırlıq qüvvəsinə baxdığımız zaman ağırlıq qüvvəsi yerə perpendikulyar olaraq gəlir. Yəni J-imiz yerə perpendikulyardır. Biz hərəkətin əksinə olan almalıyıq. O cümlədən nə edirik? Burdakı J-ni iki toplağı ayırmalıyıq. Bir bu olmalı, biri də bax bu olur. E, bu bucaq 37 dərəcədirsə, bu olur 53 dərəcə. Deməli bura olur J sinus J kosinus 53 dərəcə. Bucaqa bitişik olan, qonşu olan polo g sinus 53 dərəcə. Bax bizə lazım olan təcil bax budur, hərəkətin əksinə olan, hərəkətin əksinə olan. E bu da nə olur? 10 vur sinus 53 dərəcə 0.8-dən, deməli bizim təcilimiz 8 metr bölünsüniyə kvadratdır. Bu düsturdan da V0y-ni tapdım. Nə yazmalıyam? JT qafma. Gətirib yerinə yazsam, J 8 qafma müddət 2 saniyə, deməli sürət olur 16 metr bölünsüniyə. Cavab olar C var. Ya deyir ki müxtəlif maddələrdən hazırlanmış eyni kütləli 2 bərk cisim eyni qızdırıcı vasitəsilə qızdırılır. Bu prosesə uyğun temperatur-zaman qrafikində maddələrin xüsusi istilik tutumları və xüsusi istiliyi. Xüsusi istilik tutumu Q = cm delta T-dən təyin olunur. Burdan C-ni alsaq olur Q bölünsün m delta T-yə. İndi bunların əm, eyni kütləlidir, eyni qızdırıcıdır. O zaman xüsusi istilik tutumu temperatur dəyişməsi ilə Tərs mütənasibəsı başa olacaq. Deməli baxırıq ki, birincinin temperatur dəyişməsi bu qədərdir. İkincinin temperatur dəyişməsi daha çoxdur. Yəni delta T2 delta T1-dən böyükdür. Xüsusi istiliklə bununla tərs olduğuna, deməli C1 C2-dən böyük olacaq. Xüsusi ərimə istinə gələndə isə Q lambda = Q/m-dir. Baxırıq ki, eyni kütlənin qızdırılmasına hansında daha uzun müddət istilik sərf olunub? Hansındakı daha uzun müddət istilik sərf olunub? Onun xüsusi ərimə istidə böyük olar. Əzaman e, oxu üzərində baxdığımız zaman birinciyin əridilməsinə ikincidən daha uzun müddət istilik miqdarı sərf olunub. O zaman birinciyin xüsərləmiş istiliyi də ikincidən böyük olar. Hər ikisində 1-2-dən böyükdür. Deməli, doğru cavab olur C1 C2-dən böyük. Niyə belə bir cavab yoxdur? Deməli, C1 C2-dən böyük el olmadı mı? Deməli, yani, ikincinin qızdırılmasına daha uzun müddət istiqsar fındığı üçün ikincidəki kiçik təxüsusi istiqtunu. C1 > 2-dən böyükdür. Lambda 1 də lambda 2-dən böyük oldu. C1 > C2-dən böyük, lambda 1 lambda 2-dən böyük. Nə hə, bu da C variantı doğru cavabdır. Sonra baxırıq, növbəti sual 33 nömrəli sual. Psixrometrin quru və yaş termometrləri. Psixometrin quru termometri 20-ni, yaş termometri isə bundan 25% azdır. Deməli, qurunun göstərişi 20-dir. Yaş bundan 25% azdır. Demək ki, yaşın göstərişi qurudan 25% azdırsa, quru çıxılsın qurunun 25%-i qədər. Yəni nə olur? Qurunun göstərişi 20 - 20 vur 25 böl 100. Bunun 20 yazsam bura. Bununla bu gəlsə 4. 20 böl 4 = 5. Demək ki, yaşın göstəricisi 15-dir. İndi baxaq. Qurunun göstəricisi nə idi? Quruq 20. Burda nə yazıb? Quru ilə yaş arasındakı